Bugünlərdə bir uşaqlarla yenə nağıl oxuyurdum uşaqlar üçün və belə bir nağıl keçdəli mənə çox qəşəng bir nağıl idi. Xülasə deyəcəm onu. Və bu metod çox xoşuma gəldi və nağılın müəllifi də psixoloq idi, bir xanım idi. Deməli, bir uşaq, ki, uşaq vaxtı mən də elə olmuşam. Divarda yatanda divarda baş, nə bilim, nə şəkillər görür, qorxulu şəkillər. Və bir tısbağa ilə, müdrik tısbağa ilə rastlaşır. Tısbağa buna deyir ki, sən narahat olma. Və uşaq qorxmağa başlayır o gördüyü şeylərdən. Deyir, qorxma. Sən o gördüyün, o sənin gözünə görünənlər var, adam, əcdaha. Onlara qəşəng rənglər çək, qəşəng bir onları rənglə, qəşəng hala sal. Onu gül, yəni gülməli, yaxşımdır, gülməli bir hala sal, ovqata sal. Və uşaq başlayır müdrik tısbağın dediyinə əməl eləməyə və uşağın da ovqatı tamamilə ondan sonra dəyişir. İndi icmal kimi deyirəm. Yəni o keçmişimizdə olan xatirələr ki var, onların o qaramat tərəfləri ki bizə qaramat kimi görünür. Əslində o biraz pəncərəni açsaq, aralasaq, orada əlvan rəngləri, tonları biz görə biləcəyik. Əslində o tonları da hamısını yerinə qoysaq, rəngləsək, bizi keçmişi niyə qaramat kimi xatırlamalıyıq ki? Yəni bunun indisi nəticəsi deyək ki, ayrılıq olub. Amma olsun orada bu da yaşantı var. Orada bir dənə sən onu lent kimi xatırlayanda verir. Gedirsən o ana, gəlirsən indiyə. Gedə bilirsənsə o ana, o qırılma nöqtəsindən öncəki ana. Get, yaşa da, get, yəni xatırla, get.